Salam uşaqlar, bizim tam cəbr ifadələrdən ikinci mövzumuz çoxədlər və onlar üzərində əməllər başlığıdır. Bu başlıqdan harsa mən sizinlə bir 10-15 sual, 20 suala yaxın suala baxacağım. Sizlər bunlara baxaraq digər tapşırlarımızı bunlara uyğunlarını işləməyə çalışacaqsınız. Qalanları isə dərsimizdə qalanlarına baxacaq. Başlayaq. Birinci tapşırığımız bu çoxədlisi ilə digər bir əldisinin qüvvətlər cəmini neyin tapın deyir. Birinci çoxədlinin qüvvəti nə idi? Biriniz vurub açmalısınız bunu. 6 A kubu B üstü 1 çıxılsın. 4 A üstü 4 B üstü 1 alınacaq. Plus isə 2 A üstü 4 alınasıdır. Birinci ifadəmiz bu. İkinci ifadə isə mənfi 3 x y nədir? Kvadratdır. İkinci ifadəmiz də budur. Bunların qüvvətləri cəmi deyibsə, aşağıdakı bir ədlinin qüvvəti 3-dür. Yuxarıdakı çoxədlinin isə qüvvəti ən böyüyü belə baxdığımızda ən böyük nə görürük? 5 görürük. Ən böyüyünü 5 görürük. Demək, bunları toplayanda qüvvəti ən çoxu 8 eləyəcək. Demək, bu ifadənin qüvvəti neçə imiş? Bu çoxədli ilə bir ədli qüvvətlər cəmi 8 imiş. Növbət sualımız ifadəni sadələşdirin deyir. Bunu vurub açırsınız. 2c kvadrat plus 6c-miz çıxılsın. Bunu buna vurursunuz. 2c-ni c-yə vuranda mənfi 2c kvadratı çıxılsın 10c üstə gəl c-miz üstə gəl 5-imiz ən sonda isə çıx 5 var. Bunlar sadələşdirəndə c-lər islah etməsi lazım ki, c kvadratlar islah edir. 6c, 1c, 7c, 7c-dən 10c-ni çıxanda mənfi 3c qalır. Mənfi nə qalır? 3c qalır. Ondan sonra üzərinə də nə gələcəksiniz? 5-lər də islah edir. Heç bir şey. Bizə cavab qalacaq. Demək ki, sualımız 3-cü sualda B variantı cavabımızdır. Mənfi 3c. Növbəti sualımıza keçirik sizlə. Ən böyük 2 n çıx 1 olan 3 ardıcıl tək ədədin cəmini tapın. Ən böyük 2 n çıx 1 isə uşaqlar. Demək ki, 1 2 n çıx 1 isə ən böyüyü. Tək ədəddən söhbət gedirsə, o birisi bundan 2 vaid azadır. 2 n çıx 3-dür. Ondan da 2 vaid azı 2 n çıx nədir? 5-dir. Bunları topluyorsunuz. Toplayan zaman cəmləri nə qədərdir? Cəmini tapın deyib heç bir şey. Bunları toplayanda 6 n çıxılsın 9 alacaqsınız. 6 n çıx 9 hansı variantdır? Y variantı. Keçdi növbəti suala. Açılış. Təklik olunuq yüzlüyə görə 100 A 10 C plus B-miz. Çıxılsın 10 C çıxılsın olacaq nə? A-mız. Bərabərdir. 100 A-dan bir A-nı çıxanda 99 A. 10 C-lərimiz islah getdi. Plus nə qaldı bizə? B qaldı. Belə bir cavabımızda hansı variantda var deyə baxsanız, variantımız 99 A plus B cavabı A variantı. İfadəsinin çoxədli şəklində yazılışında sərbəst həddi tapın deyir. Sərbəst həddi tapın deyirsə, bu çoxədlinin açılışında sərbəst həddimiz 11-in kvadratıdır. Birinci açanda sərbəst hədd, yəni yanında dəyişəni olmayan ifadələr sərbəst həddlərdir. Yəni, ədədlər sərbəst həddi, yanında dəyişəni olmaz. Burada 11-in kvadratı da ən böyüyü, yəni sərbəst həddimiz. Yəni sərbəst hədd burada 11-in kvadratı. Digərində isə 1 üstü 60-dır. 1 üstü 60-ı görürsünüz də burada. Ortada vurma var deyə vuracaqsınız. 11-in kvadratı 121 eləyir. 1 üstü 60-ımız da 1 eləyir. Bunları vuranda cavab alacaqsınız. 121 alacaqsınız. 121 cavabı hansı variantdır? B variantı. Keçdi növbəti sualımıza. Növbəti sualımız 13-cü sualdır. A parametri hansı qiymətlərində
kvadrat 2x plus 5 vurulsun x plus 6 çıxarılısının standart şəkildə yazılışında x kvadratının əmsalı 0 olur. Yəni biz bu ifadəni vurub açmalıyıq əvvəlcə. Gəlin vurub açıq. X kub eləyir vurub açanda. Plus nə? Ax kvadratı çıxılsın 2x kvadratı çıxılsın 2ax. Üstə gəl 5x. Üstə gəl nə? 5a. Bunları sadələşdiririk. Sadələşdirdiyimiz zaman nə alırsınız? Təbii ki, biz x kvadratını əmsal dediyi üçün burada a ilə mənfi 2 görürük x kvadratının əmsalına. Bu a ilə mənfi 2 görürük. Hamınız baxsanız görəcəksiniz burada. A və nə? Mənfi 2. A və mənfi 2 fərqimiz, yəni a-dan 2 çıxanda 0 olması lazımdır. Demək bizim a-mız nə imiş? 2 imiş. Yəni uşaqlar belə deyək, x kvadratının əmsalları burada a-dır. Burada 2 olduğu üçün bunların fərqi 0 olması lazım. Şərtə görə özü verib. Buradan da a-ya 2 tapacaqsınız. Cavabımız da B variantı. Keçdi növbət sualımıza. B üstü 6, 3A üstü 5 ifadəsi. Çox ədlisi verilib. Damısını oxumuram mən sizə. Oradan görürsünüz. Şəkildən. Aşağıda da bir dən bir ədli verib bizə. Bu çox ədlisi, bu bir ədlisinin qüvvətləri hasilini tapın deyir. Siz əvvəlcə yuxarıdakı çox ədlinin qüvvəti neçədir ona baxacaqsınız. Çox ədlinin qüvvəti yuxarıda uşaqlar. Baxdığımız zaman nə görürsünüz? 6, bu birisində də 6. Demək, bunları açılışda uşaqlar diqqətli olsanız, 5 üstü 6, 3A üstü 5, çıx 2A üstü 4B kvadratı, çıxılsın 5 üstü 6 çıxarılısıdır bu. Bunlar islah getsə də, islah getsə də bunlar, amma yenə bu çıxarılının qüvvəti ən çox neçə qalır? 6 qalır. Və buradan görürsün. Bu, buradan gördüyün zaman bu demək çıxarılının qüvvəti nə imiş? 6 imiş. Bunun qüvvəti 6-dırsa, aşağıdakı bir ədlinin qüvvətini də hesablayırıq uşaqlar. Demək ki, mənfi 4A kvadratının kubu. Bunu hesablayırıq biz. Bunu alacaqsınız. Əvvəlcə 16A üstü 4-ün açıq kvadrata görə kubu alacaqsınız. Bu da 16-nın kubu bizə lazım deyil onsuz da. A üstü 4-ün kubu A üstü neçədir? 12-dir. Belə çıxır ki, bu sualda bu bir ədlinin qüvvəti 12-dir. Çox ədlinin qüvvəti isə 6-dır. 6-nı 12-yə isə vur deyib. Vuracaqsınız. Vurduğunuz zamansa cavabı 72 tapacaqsınız. Bu da hansı variantdır? B variantı. İfadəsini sadələşdirin deyib. Bu ifadəni vurub açacaqsınız. Vurub açırsınız. 2A kvadratı. Plus nə? 2AB. Çıxılsın. 2AC. Çıxılsın 2AB, üstə gəl 2B kvadratı, üstə gəl nə? 2BC. Sonra təzədən vurub açanda 2AC, çıxılsın 2BC, üstə gəl nə uşaqlar? 2C kvadratı. Gəlin burada islah eləyək. İfadələri. Məsələn üçün baxıram ki, mənfi 2AB ilə müsbət 2AB islah getdi. 2AC ilə mənfi müsbət islah getdi. BC-lərimiz islah getdi. Bizə nə qaldı? Ən son 2A kvadratı, 2B kvadratı, bir də 2C kvadratı qaldı bizə. Burada 2-ni qırağa çıxarsanız, cavabın A kvadratı plus B kvadratı plus C kvadratı olduğunu görəcəksiniz. Belə bir cavabda hansı variantda vardı siz? A variantda belə bir cavabımız vardı. 16-cı sualdır. Keçək növbəti sualımız 25. Çox ədlisini standart şəkildə göstərin yazıb bizə. Biz əvvəlcə nəyi görməliyik burada? Birinci ifadəyə dəymirik. İkinci ifadəyə də dəymirik burada biz. Və sonuncu ifadəni vurğularından eynirsiniz, ayırırsınız. Və diqqətlə baxdığımızda bunu buna vuranda kublar fərqi alınır. Bunu buna vuranda kublar cəmi alınır. Kublar fərqi x kubu çıx 1-in kubu. Kublar cəmi isə bunu buna vuranda x kubu plus 1-in kubu alınacaqdır. Diqqətli bu ən son yazdığım ifadəyə baxanda isə nə görəcəksiniz? A çıx B, A plus B-nin açılışı görəcəksiniz. O da A kvadrat çıx B kvadratı olduğu üçün x kubunun
Açılış olacaq x kubunun nəyi? Kvadratı. Çıxılsın 1-in kubunun nəyi? Kvadratı. O da bərabərdir. X kubunun kvadratı x üstü 6 eləyər. 1 üstü 6-mız deyilir, 1 de yazılmaz. Cavabımız olacaq variantımıza baxanda D variantı. Bu da uşaqlar çətin sual deyildir. Yəni yaza biləcəyimiz suallardan biridir. Növbəti sualımız 22-ci suala baxırıq. 22-ci sualda bizdən nə soruşur? Çoxəlisinin standart şəkildə yazılışındakı əmsallar hasilini tapın. Əvvəlcə sadələşdirməyimiz lazım. 3x kubu çıx 4x kvadratı plus 7x çıxılsın 2x'in kubu çıxılsın 6x'in nəyi kvadratı. Bunu buna mənfiyə vuranda müsbət eləyəcəyinə 2x plus eləyəcəyinə 12 alacaqsın. Bərabərdir. Buradan baxdığınız zaman nə görəcəksiniz? 3x kubundan 2x kubunu çıxacaqsa yazacaqsınız x kubu. Mənfi 4x kvadratına mənfi 6x kvadratı eləyəcək. 10x kvadratı. 10x kvadratı. Görürüz buradan. 7x'dan 2x bizə verəcəyinə 9x. 9x. Plus nə qalacaq ən son? 12 qalasıdır. Əmsalları. Burada əmsallarımız biri 1-dir, biri mənfi 10-dur, biri 9-dur, biri də 12-dir. Bunları vurmalıyıq. Vurduğumuz zaman 9-u 12-yə 108 eləyəcək. 108-i 10-a vuranda 1080, mənfi 1-ə də vuranda mənfi cavabı 1080 olacaqsınız. Mənfi 1080 cavabı hansı variantda var desəniz, C variantında belə bir cavabımız vardı. Keçdik növbəti sualı. Bu sual uşaqlar uyğunluq test edir təbii ki. Yəni, variantı görə həll olunan bir sualdır. Uşaq burada nəyə bilməlidir? Uşaq bilməlidir ki, bizdə bir hədli nədir, çox hədli nədir, tam cəbri ifadə nədir anlayışlarını bilməsi lazımdır. Əvvəla onu deyim ki, çox hədli və ya bir hədlilər, yəni tam cəbri ifadələr mövzusuna aid olduğu üçün onların məxrəzində heç birində dəyişən olmaması lazımdır. Ona görə bizə şərtdə hansı çox hədli dediyi üçün bu bizim çox hədlimiz deyil, məxrəzində dəyişən var, ola bilməz. Digər ifadə çox hədli ola bilər, bu plus, ikinci ifadəmiz doğrudur. Üçüncü ifadədə çox hədli ola bilər, çünki məxrəzində dəyişən yoxdur, qüvvət naturaldır. Üçüncü ifadəmizin məxrəzində dəyişən var, çox hədli ola bilməz, bu rasional kəsirdir bu. 1 ilə 4 bizdə rasional kəsirdir. Beşinci ifadədə bizdə nə ola bilər? Çox hədli ola bilər. Demək, bizim cavabımız 2-dir, 3-dür, bir də 5-dir. 2, 3, 5. Bu hansı variantdır? 2, 3, 5, Y variantı cavabımızdır. Bu da bizim 27-ci sualımız. Keçək növbəti sualımıza. Bu sual da sadələşdirmədir. Vurub açıb sadələşdirmək lazımdır. Əslində, diqqətlə misala baxsanız, burada müxtəsərlər var. Yəni, məsəl üçün, birinci ifadəyə baxanda 3x-lə 2y kvadratın yerini dəyişən digərinin qoşması, yəni A çıx B çıxsa, bu birisi A plus B-dir. Digər ifadədə də, yəni açılış eləyib sadələşdirsək, cavab çıxacaq olsun. Açırıq. 9x kvadratı çıxılsın 12x y kvadratı plus 4 y üstü 4. 4 y üstünü alırsınız, 4 alırsınız. Çıxılsın. Bu ifadəni bu ifadəyə vuranda yuxarıdan yazıram burada. 3x plus 2y kvadratını 2y'nin kvadratını vurursunuz digər ifadənin kvadratı özünə. O zaman alınacaq. İçəridə yazıram hələkli. 9x kvadratı alınacaq müxtəsər kimi. Çıxılsın 4y üstü 4 alınmasıdır. Bir də plus 2-miz qırağı da var bizim. Bərabər yazırıq. Bunu səliqə ilə yenə yazdığımızda 9x kvadrat çıxılsın 12x y'nin kvadratı plus 4y üstü 4 çıxılsın 9x kvadratı üstə gəl 4y üstü 4 mənfilər var deyə plus 2-miz və burada biz islah eləyək. Məsəl üçün 9x kvadratlarımız getdi. Bizə nə qaldı? 4y üstü 4 plus 4y üstü 4-ümüz qaldı. O verəcək bizə 8y üstü 4 verəcək. Sonra qaldı 12x-in y-in kvadratı qaldı bizə.
Bir de en son ne kaldı? İkimiz kaldı bize yani. Bu da böyle baktığımızda hansı variantta var? D variantı D'da. D'da böyle bir cevap vardı. Demek D bizim cevabımızdır. Keçək növbəti sualımıza. 32. sualımız. Elə M sürətlisini tapın ki deyir bu bərabərliyini eyniliyinə çevirsin. Eynilik nədir uşaqlar? Sol sağa bərabər olmalıdır. Yəni M-in yerinə elə bir ifadə yazış ki deyir bu sadələşdirmə sağa bərabər olsun. Onun üçün M-i tapmaq üçün soldakı ifadəni sağa atırıq. Sağdakı ifadənin birinci olduğu kimi yazırsınız. Çıxılsın Y kvadratı. Çıxılsın Y kvadratı plus 3'ümüz. Çıxılsın. Sağ olduğu kimi sağ atanda ifadə. Soldakini sağ atanda mörtarızdan bir yerdə plus koyuruq bura. 8xy gəlir sağa. Plus x kvadratı gəlir. Çünki mörtarızdan qabağında mənfi var görürsünüz. O mörtarızı şəklində sağa keçdiyi üçün qabaqda mənfi müsbət olur. Sonra nədir orada? Çıxılsın Y kvadratdır. Və bunlardan islahlar aparsaq. Gəlin sizinlə. İslah aparmağa çalışaq. Demək, bərabər yazırıq. 4x kvadratından x kvadrat eləyəcək 5x kvadratı. Sonra 10xy ilə 8xy eləyəcək 18xy. Mənfi y kvadratı ilə mənfi y kvadratı bizə verəcək. Bizə verəsidir. Mənfi 2 dənə y kvadratı. Və ən sonda nəhayət plus 3 qalasıdır. Belə bir cavabımızda harada var desəniz, belə bir cavab bizdə A variantında varımızdır. Bu da oldu bizdə A variantında. Yəni, islahlar elədik. İslahlar eləyib misalı o formada baxmış olduq. Yenə deyirəm, bu mənfi qabağda var deyə sağa atandı mötərzəni. İfadənin qabağında mənfi var deyə sağa atanda ifadə şəklində sağa gəldir. Və bu bir ifadədir. Qabağdakı mənfi oldu müsbət da mötərzəni açıb sadələşdirmiş olduq. Keçdik növbəti sualımıza. Növbəti sual 34-cü sual. M1 hədlisinin qüvvəti 13-dür M1-in. M2 hədlisinin qüvvəti isə 8 olarsa 8 olarsa sualın dərəcəsini tapın. Sizlər də bilirsiniz ki, bu formada verilmiş çox hədlilərin qüvvəti cəm şəklində olduğu üçün ən böyüyüdür. Ən böyük hansıdır? Bura cavab neçəymiş bizdə? 13-müş. Bu sadə sualdır. Burada isə 8-dir. Yəni, ən böyük bizə cavab olduğu üçün 13-dür. Çoxədlin qüvvəti onu təşkil edən bir ədlərdən ən böyüyünün qüvvəti idi. Gəldik bu ifadəyə. Bu ifadədə çoxədlisinin dərəcəsi 90 olar yazıb. Bu çoxədli nə vaxt 90 dərəcə alar? Bunun iki halı var. Birinci halı var. Birinci halı bu 5-i yuxarıdakı dərəcəyə n plus 3-ə vuracaqsınız. O zaman 5N plus 15 alınacaq. Buna 90 deyəcəksiniz. 5N bərabərdir. 75 alsanız N buradan çıxacaq 15. N-in yerini aparıb 15 yazsanız nə alacaqsınız? Məsələn, birinciyə 15 yazanda baxırıq ki, görək burada ifadədə ən böyük 90 eləyirmi? 15 plus 3, 18, 18-i 5-ə vuranız bu 90 elədir. Bəs ikinciyə baxırıq. Bura 45 eləyir. 45-i 5-ə vuranda İfadə olaraq gəlib 200-dən yuxarı alınır dərəcə. Demək, bizdə n-imiz neçə ola bilməz? N-imiz 15 ola bilməz. Çünki 15-i aparıb yerinə yazdığımızda ikinci verilmiş bir ədlinin qüvvəti bizdə ən böyük olur, ən çox olur. Bu da bizim şərtimizi ödəmir. Keçdi o zaman ikinci versiyamıza, ikinci halımıza. O zaman 3n vur 5-imiz 90 olmalıdır. Uşaq bu arada bunu bilməli ki, bu çox ədlinə açanda bu qüvvət bu qüvvətə vurulması lazımdır. Buradan da 15 yerimiz 90'dırsa n 6 tapacaq. 6'ını da getirip yerine koyanı birinci ifade 9, 9 vur 5, 45 eləyir. İkinci 18, 18 vur 5'imiz 90 eləyir ve bu ödüyor. Demek bizim n'imiz neçəymiş? 41. sualda n'imiz bizim 6 ola bilər. Cavab 6'dır. Keçdik belə bir sualımız var. Bu sualı bizdən nə istəyir? Bu sualı bizə deyir ki, bu ifadənin qüvvəti ilə sərbəst həddinin cəmini tapın. Əvvəla açılışda ən yuxarı dərəcə bizdə qüvvət sayılacaq. Və bunu buna vursaz, ən yuxarı burada x üstü 18-dir birinci ifadədə. 18 yox, 78 ən yuxarı dərəcəmizdir vursanız. İkincidə isə ən yuxarı dərəcəmiz x üstü 6-dır. Ortada vurma olduğu üçün bu ifadənin ən yuxarı dərəcəsi 78 ilə
altını toplayacaksınız. Eləcə ən yuxarı dərəcəsi 84. Demek bu çoxhədlinin ən yuxarı dərəcəsi neymiş? 84-üymüş. Ve bizə də şərtdə soruşur ki, çoxhədlinin qüvvəti ilə sərbəst həddinin cəmini tapın. Ve baxırıq sərbəst həddindir. Birincinin sərbəst həddi mənfi 1-in kubu mənfi 1-dir. Vurulsun. İkincinin sərbəst həddi 3-ün kubu 27-dir. Demek sərbəst həddimizdə mənfi 27-ymiş. Bizə bunların cəmi lazım olduğu için 27 ilə mənfi 84 toplayacaksınız. O da cevab olarak 44-cü sualda 57 cevabını tapacaksınız. Demek cevabımız eləcək nə qədər? 57. Keçdik növbəti sualımıza. Burada da sualımız 2 etablı həllin olunan sualdır. Uşaq diqqətli olmalı bu sualda. Təbii ki, bizə nə soruşur burada? K'nın hansı qiymətində bu çoxhədlisi dərəcəsi ən böyükdür? Əvvəlcə K bilməli ki, 11 K'mız müsbət olmalıdır. K demək ki, 11-dən kiçik olmalıdır uşaqlar. 11-dən kiçik olmalıdır K'mız. 11 ola bilər. 11 olsa bir problem çıxmayacaq. Çünki C'miz 0 ola bilər. Yəni. Demək K 11 və 11-dən kiçik ola bilər. Yəni. İkinci halımızda isə 36 böl K, K'nı bölən ədədlər olması lazım. Çünki 36 böl K ifadəsi tam ədəd olmalıdır. 36-nı hansı ədədlər bölür deyə düşünsək. 1 bölür. 2 bölür. 3 bölür. 6 bölür. 9 bölür. 12 bölür. 18 bölür. Bir de 36 bölür. 36 bölən ədədlərimiz bunlardır. Amma bizim K'mız birinci etaba görə 11-də kiçik olmalı deyə bunlar ödəmir. İkinci etaba görə isə K çıxışımız müsbət olmalı deyə, böyük bərabər 0 olmalı deyə, o zaman K'mız 3-dən böyük bərabər olmalıdır. 3-dən böyük bərabər olmalıdır deyə bizim K'mızın ala biləcəyi qiymətlər əvvəlcə 3-dür, 6-dır, bir də 9-dur hələkilik. Bunların içərisində biz hansını ifadədə yerinə yazsaq, çoxhədlinin dərəcəsinin ən böyük olar. Bunun için de mesela ki, ben K'ya 3 yazsam, birinci ifadənin dərəcəsi eləyəcək 12, ikinci ifadənin dərəcəsi eləyəcək 0, üçüncü ifadə eləyəcək 8. Ən böyük 12 görəcəksiniz K'nın 3 qiymətində. K'ya 6 yazsaz, birinci ifadə 6, 3, 5. K'ya 9 yazsaz, 4, 6, 2 alacaqsınız. Çoxhədlinin dərəcəsi demək K'nın hansı qiymətində daha böyük oldu? K'nın 3 qiymətində. K'nın 3 qiymətində. Çoxhədlinin dərəcəsi demək ən böyük olmuş oldu. Bizə də bu lazım idi. Bizə də K lazım idi. Demək bizim cavabımız nəymiş? Bizim cavabımız K 3-dür. Keçdik növbəti sualımıza. Növbəti sual bizdə 48-ci sual. 48-ci sualda bizdən yenə bayaqki qaydaya əsaslanaraq həll olunacaq bir sualdan danışır. A'nın hansı qiymətində ifadəsinin dərəcəsi 5 olan çoxhədli olar. Dərəcəsi 5 olan çoxhədlimiz olar A'nın hansı qiymətində? İndi, əvvəla uşaq nəyi bilməlidir? A çıx 4-ümüz böyük bərabər 0 olmalıdır. Demə, A nədən böyük bərabər olmalıdır? 4-dən. Uşaq əvvəlcə bunu görməsi lazım. A demək 4-dən böyük bərabər. 4 ola bilər, problem yoxdur. Bir də 8 bölünsün A çıx 1 ifadəmiz 8-in bölənləridir, düzdür. Amma tam ədəd olması üçün 8-i bölən ədədlər neçə ola bilər? Başlayırıq A'ya qiymət verməyə. Məsələn, A'mız 2 olsa, ifadə 8-i nə edir? 1 alınır, bölər. A 3 olsa, 3-dən 1 çıxacaq, 2 böləcəkdir. 4 olsa olmaz, 5 ola bilər A'mız. Yəni, 4 alınsın deyə. Bir də A'mız neçə ola bilər? Maksimum 9 ola bilər. Hələkilik bu şərtə görə, 8-ə görə, bu kəsrə görə bunlar ola bilər. A'mız 2 ola bilər, 3 ola bilər. 5 ola bilər, 9 ola bilər. Bizə də şərtdə deyir ki, A'mız 4-dən böyük bərabər olsun. Demək, bu ikisi ödəməyəcək o zaman. Demək, A'mız 5 və neçə ola bilər? 9 ola bilər. İndi biz 5 və 9-u yerinə yazaq. Görək, bunların hansı qiymətində çoxhədlinin dərəcəsi 5 olsun deyib bizə. Yəni, 5 olması üçün görək, A neçə olmalıdır. Məsələn, mən 5-ə aparıb yerinə qoysam, birinci ifadədə 8 böl 4, 2 alacaqsınız. İkinci ifadədə 1 alacaqsınız. Çoxhədlinin dərəcəsini 5-i yerinə yazanda 2 alasınız. Demək bu bizim cavabımız deyildir. Bunun üstündən xətt çəkirik. Bu cavab olsa da bizim cavabımızı ödəmədir. 9-a gəlirik. A'nın yerinə 9 yazsanız, birinci ifadəmiz 1, ikinci ifadənin dərəcəsi 5 olacaq və buradan da çoxhədlinin dərəcəsi neçə olasıdır?
5 olasıdır. Demek bizim cevabımız A'nın 9 kıymet için doğrudur. Demek cevab neçəymiş? 9'uymuş. Keçdik növbəti sualımıza. Belə bir sualımız var. Bizə deyir ki, bu sualda N-in hansı qiymətlərində bu çoxədlilərin dərəcələri, qüvvətləri bərabərdir? Əvvəla, aşağıdakı çoxədlinin qüvvətini görək neçədir? Aşağıdakinin ən böyük neçədir? 12-nin 6-nı toplayanda 18, bu bir sisi 21 eləyir. Demə, aşağıdakı çoxədlinin qüvvəti 21 imiş. Bu 4A kvadratı 12, 4A üstü 12, B üstü 6, çıxılsın 11, A üstü 9, B üstü 13 çoxədlisinin qüvvəti neçə imiş? 21 imiş ən çox. Digərinə baxdığımızda isə, N-in hansı qiymətində bunların qüvvətləri bərabər olar dediyinə görə, 14 plus N-imiz nəyə bərabər olmalıdır? 21-ə bərabər olması lazımdır. Oradan da biz bunları topluyoruq. Bura baxdığımızda bu 20 eləyir. Buna baxdığımızda bu neçə eləyəcək? 18 eləyəsidir. Diqqətlə baxırsınız. Bu 18-dir. 21 yoxdur burada. Bu arada 9-un üstünə 13 gələndə 9 plus 13-ümüz bizə neçə olmalıdır uşaqlar? 22 olmalıdır. Bu çoxədlinin qüvvəti demək 9 plus 13 22-dir. Burama 21 yazmışam, bu 22 olmalıdır. Demək 14 plus n-imiz 22 olması üçün n neçə imiş? 8 imiş. Demək bizim cavab neçə olacaqdır? 8. Bugünlük də uşaqlar, yəni bu bölmədən də bu qədər. Sizinlə hardasa biz 19 suala baxmış olduq. Bu suallara baxaraq bir 19-u da bunu oxşardı işləyəcəksiniz. Qalanlarına inşallah ki, dərsdə baxacaq. Çalışın, işləyəsiniz. Oldu, sağ olun.